şebeke kabillerinin növleri. Bildiğiniz kimi müxtəlif şebeke kabillerinin növleri istifadə olunur bizim internetdə, daxili şebekede vs. Görürsünüz, burada serial kabili var. Bu köhnə kabillerdir, köhnə kabil növləridir. Belə bir kabilləri nadir hallarda indi siz görərsiniz hansı bir yerdə. Bu daha köhnə variantdır, bu ondan biraz yeni variantdır. Gələcək dərslərimizdə bu serial bağlantısı, misal üçün bizdə Cisco Packet Tracer-də və GNS-də diagram şəklində görəcəksiniz də. İki router olacaq, aralarında bağlantı var, belə bir serial bağlantı, bu serial kabil işarəsidir bu. Çox vaxt bu istifadə olunacaq, və həmən bu kabillərdir. Köhnə Cisco routerlərində görə bilərsiniz, belə bir port var onlarda, serial portu. Həmən bu port istifadə olunur. Daha yeni, ən çox məşhur hal-hazırda istifadə olunan kabil növləri Ethernet-dir. Adi RC45 vurduqlarından kabillərdir. Hər bir yerdə istifadə olunurdu, hər bir ofisdə daxili kabillərdir. Modemdən switchə qoşulan, kompüterlərdən switchə qoşulan kabillər var. Bu kabillərdir, məşhur kabillərdir. Biri də var fibra optik kabillər. Bunların sürəti daha yüksəkdir. İndiki internet necədir indi bizdə hal-hazırda? Fibra optik internet gəlir də çoxumuza. Çox yerə fibra optik interneti çəkirlər. Fikir verirsiniz, bu internet provider-dır. Bu da bizim evdəki ya ofisdəki routerimizdir, modemimizdir. Görürsünüz, burada Ethernet kabillə də bağlantı var, fibra optik kabillə də bağlantı var, serial kabillə də bağlantı var. Düzdür, serial artıq köhnə bir sistemdir. Hal-hazırda bizdə Ethernet kabillə və fibra optik istifadə olunur. Ümumiyyətlə, fikir verirsiniz, burada belə bir otaq kimi de, ümumiyyətlə, böyük şirkətlərdə, universitetlərdə, providerlərdə MDF adlanan otaq olur. Mərkəzi server otağı kimi, mərkəzi şəbəkə otağı. Yəni, həmən otaqda bütün şirkətin, yəni bütün providerin, ofislərinin mərkəzi otağında deməli, avadanlıq olur, şəbəkə avadanlıqları yığılır. Rəklər olur, şkaflar olur, mərkəzi switchlər hamısı burada olur. Ondan sonra ayrıca bir otaqlar da olur, IDF deyilir, onlar daha kiçik otaqlardır. Bu daha kiçik otaqlardır, həmən bu mərkəzi otaqdan kiçik otaqlara kabillər gedir, yəni bağlantı yaradılır. Mən sizə göstərim, bir saniyə, fikir verirsiniz. Bu kampus deyilir, kollecin kampusudur, fikir verirsiniz, burada kollecin bir neçə binası var. Bir neçə binası var. Burada MDF-dir, mərkəzi binada MDF-dir, böyük bir otaqdır. Burada şəbəkə avadanlıqlarıdır, firewall-lardır və s. Burada da kiçik IDF otaqlardır, ayrı-ayrı. Məsəl üçün, buradan ora kabillər gedir. Məsəl üçün, bir kabil qoşulur ora, sonra buradan bu tərəfə gedir. O, bilirsiniz nəyə görə çox vaxt bunu edirlər, məsafə böyük olduğuna görə. Buradan, misal üçün, bura bir kabil ata bilmirlər. Ya da çox baha başa gəlir o kabili buradan ora atmağa. Misal üçün, buradan ora gəlir fibri kabil atasan. Misal üçün, baha başa gəldiyinə görə burada bir sistem qururlar. Buradan biraz qısa kabilləri atırlar bura. Ethernet kabilləri, misal üçün. Artıq buradan qralara əlavə olaraq bölüşmə gedir. Fikir verirsiniz, bura gedir, oradan bura gedir, buradan bura gedir. Mən sizə həmən otağı da göstərə bilərəm. Həmən bu MDF otağıdır. Fikir verirsiniz, nə boyda şkaflar burada, rəklər var. Switchlərdir, doludur burada əməlli başdı. Kabillər də çoxdur. Bax, misal üçün, əsas qurğu nədir burada? Firewalldır. Bax, burada bir firewall var. Həmən, misal üçün, IDF otaqlardan böyle rozetkalara kabillər gəlir. Bu rozetkadan artıq gəlir, qoşulur bu firewalla. Misal üçün, bir IDF-dan bu firewall-a bir kabil gəlir. O bir IDF-dən ikinci kabil gəlir. Üçüncü IDF-dən üçüncü kabil gəlir və s. Bir-bir hər otaqdan bura bir kabil gəlir bu mərkəzi otağa. Burdan da bölüşür. Məlumatlar burdan hamısı bölüşür. Sizə bir şey də deyim, bu kabillərin abjumka məsələsi. Ucduqların sıxılma məsələsi də. Bildiyiniz kimi, görürsünüz, A standartı olur və B standartı olur. Ən məşhur B standartı. Düzdür, bunu hamımız A, B deyirik. Əslində, görürsünüz,
necə gelir bu? 568A, 568B. Ən çox harada istifadə olunur, misal üçün? Biz kabelləri necə sıxırıq? Ən çox biz B standartından sıxırıq, düzdürmü? Kabellərin ardıcılıq rəngləri var, fikir verirsiniz. Ağ narıncıl, narıncıl, ağ yaşıl, göy, ağ göy, yaşıl, ağ qəhvəyi, qəhvəyi, fikir verirsiniz. Amma belə ardıcılıqla biz kabelləri sıxırıq. Bunları mütləq fikir vermək lazımdır. Düzgün sıxmaq lazımdır. A standartı da istifadə olunur. A standartı nəyə görə istifadə olunur? Düzdür, artıq bu standart, A standartı demək olar ki, istifadə olunmur. Nəyə görə? Misal üçün, biz kabelləri sıxanda necə sıxırıq? Hər iki ucu eyni standartla olur. Misal üçün, hər iki ucun eyni sıxırıq. Düzdür mü? B-nə. Amma əvvəllər necə idi? Xablar, misal üçün, switch əvəzində xabları idi. Misal üçün, xabdan xaba kabel keçirmək üçün, eyni cihazdan eyni cihaza keçirmək üçün, xabdan xaba. Misal üçün, kompüterdən kompütera kabeli qoşmaq üçün, eyni cihazdan eyni cihaza qoşmaq üçün biz crossover kabelləri hazırlayırıq da. Bax, crossover kabelləri. Bu crossover kabeli nədir? Bir ucu A standartdır, bir ucu B standartdır. Bunu biz belə sıxmasaydıq, hər ucu eyni olsaydı, kompüterdən kompüterə kabel qoşsaydıq, ya da switchdən switchə kabel qoşsaydıq, əlaqə olmayacaq. İşləməyəcəkdir, yəni, sistem. No, indiki switchlərdə, indiki avadanlıqlarda orada konkret bir sistem var, onun üçün fərqi yoxdur. Yəni, kabeli necə sıxırsan sıx, onu görür. Yəni, problem yaratmır, işləyir hər şey. Ona görə də biz eyni sıxırıq. İstəsək, ancaq A standartına sıxarıq, bu ardıcılıqla. İstəsək, B standartına sıxarıq. Və salam. Bununla dərsimiz bitdi. Təşəkkür edirəm sizə. Sağ olun.